Salam, bu videoda sizə əksiltmə etmək qaydasını göstərəcəyəm. Biz toxuyarkən milçəni hörüyün tam içərisindən salırıq. Baxın, hörüyün tam içərisindən salıram. Burada 2 ədəd ilmək var. Baxın, bu 2 ilmənin biz tərəfə düşən hissəsindən milçəni salırıq. Onun yanındakı hörüyündə biz tərəfə düşən hissəsindən milçəni salırıq və sapı milçəyə dolayıb hər ikisinin içərisindən keçiririk. Yenə də dolayırıq, milçədə olan sapların içərisindən keçiririk və beləcə əksiltmə etmiş oluruq. Davam edərkən toxumağa buradan yox, baxın, bu hissədən yox, bura bizim əksiltmə etdiyimiz yerdir. Onun yanındakı hörüyün də biz tərəfə düşən hissəsindən və onun yanına düşən hörüyün də biz tərəfə düşən hissəsindən milçəni salaraq burada da əksiltmə edirik. Bu da əksiltmə qaydası.